Hər vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Bugünkü gün sizlərə təqdim etdiyimiz mənzil Xırdalan şəhərinin mərkəzində yerləşir. Apartman tipli binanın, 4 mərtəbəli binanın 4-cü mərtəbəsində, yəni mansardı. Mansarda yerləşir mənzilimiz. Gördüyünüz kimi mənzildə müəyyən işlər, xeyli işlər görülüb. Qalan iş əsas pol işidir. Bir də avoy emulsiyası qalıbdır. Bura sanuzel qoşaqdır. Kombi xətti çəkilib. İki isə pilləkə edilmiş mənzildir. Gördüyünüz kimi gizli işıq xəttləri çəkilib. Mənzil tam kupçalıdır, çıxarışlıdır. Kupçası var. Kupçada 73 kvadratdır. İcra şefi düz yanında, yolun qırağındadır. Bir nömrəli məktəb, Almarket mağazinin yanında. Yəni, Xırdalan şəhərinin mərkəzidir. Gördüyünüz kimi belə bir mənzildir. 3 dənə pəncərələri var. Qiyməti, start qiyməti 53.000 manat. Real alıcıya cüzi endirimdə olacaq. Bütün sayğaclar quraşdırılıb. Yəni, tam mülkiyyətdir. Bütün yaşayış obyektlərinin düz yaxınlığıdır. Yəni, bir daha təkrar olmasın, Xırdalan şəhərinin tam mərkəzidir. Əziz izləyicilərimiz, bizləri izlədiyiniz üçün təşəkkür edirəm. Hələ də kanalımıza abunə olmamışsınızsa, kanalımıza abunə olub, bəyən şərsini like edin. Və bizləri izləyin ki, yeni satışa çıxarılmış həyət evləri və bina evlərindən xəbərdar olasınız. Bir daha hər birinizə təşəkkür edirəm. Bir daha dediyim kimi mənzilimiz tam kupçalıdır. 73 kvadratdır kupçada. Qiyməti, start qiyməti 53.000. Real alıcıya cüzi endirim olacaq. Çox sağ olun, bizləri izlədiyiniz üçün.